Hadisə rayonun Sorsor kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Mercedes markalı minik maşını hərəkət edərkən anidən dönmə əməliyyatı edib. Bu zaman ondan eyni istiqamətdə hərəkət edən VAZ-2107 markalı avtomaşın arxadan ona toqquşub. Hadisə zamanı rayon sakini Abbasov Adəm bəy Abbasova, Lalə Hadis qızı və Mercedesdəki sürücü Kürdəmir rayon sakini Qurbanov Yusif bədən xəsarəti ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına göndərilib. Hazırda fakt üzrə araşdırma davam edir. Aqil Əsədov, Elgiz Abdurrahmanov, Dünya TV.